Hələ 2010-cu ildə Washington Post yazırdı ki, Əliyevin üç uşağı Birləşmiş Ərəb Əmirliklərində 75 milyon dollar dəyərində daşınmaz əmlakın sahibidirlər və bununla bağlı sübutlar təqdim edilmişdi. Sonralar Panama sənədləri və digər araşdırmalar Arzu, Leyla və Heydər Əliyevlərin müxtəlif yurisdiksiyalarda ondan çox şirkətə sahib olduğu üzə çıxarıb. Bu ofşar şirkətlər Avropa ölkələrinin paytaxtlarında dəbdəbəli daşınmaz əmlaklara 3 telekom operatoruna, hansı ki, bu operatorlar hökumətin Azərbaycan vətəndaşlarını dinləməsinə imkan verir. Eləcə də Ata Holding adlı tikinti və bank holdinginə və hətta əsil qızıl mədəninə sahib olub. Bu oğru və quldur ailənin var dövlətin izahını axtaran jurnalistlər İlham Əliyevin ailəsi ilə Azərbaycanda sərvətini artıran oliqarx ailələri arasındakı əlaqəni araşdırmaq üçün illərlə vaxt sərf ediblər və aşkara çıxıb ki, Vergilər Nazirliyinin keçmiş əməkdaşı olan iki vacib şəxs var. Belə ki, Fazil Məmmədov və Əşrəf Kamilov Azərbaycanın ilk ailəsi ilə 100 milyonlarla dollar büdcəsi olan bank, tikinti, sığorta və digər sahələrini əhatə edən Ata Holding vasitəsilə əlaqələndirilir. Aydın olur ki, Əliyev ailəsinin Böyük Britaniyadakı biznes maxinasiyalarının əsas hissəsi İlham Əliyevin 2020-ci ilin noyabr ayında Ata Holding'in rəhbəri təyin etdiyi Əşrəf Kamilovun əli ilə edilib. Alınan bahalı binalar, yüksək məbləğdə pul transferləri və s. Onun adı Əliyevlərə məxsus 84 ofşar şirkətindən 35-ində keçir. Bu cümlədən özü və onun ailə üzvləri 10 şirkətin səhmdarı kimi təmsil olunur. Britaniyanın Virgin adalarında şirkətlər satın alan, qiymətli daşınmaz əmlak yığan və sonra onları Əliyevlər ailəsinin hesabına köçürən Kamilov olub. Yəni, bütün maxinasiyaları edib, axırda əsas qazancı Əliyev ailəsinə ötürmək işi ilə məşğul olub. Əliyevlərin Böyük Britaniyadakı qaranlıq biznes maxinasiyalarında xidmətçi rolunu oynayan başqa bir ad isə Qafar Qurbanovdur. O, keçmiş vergilər nazirliyinin əməkdaşı olub. Eləcə də, Prezident ailəsinə məxsus Ata Holding'ə nəzarət edib. Araşdırmacı jurnalistlərin aşkara çıxardığı Əliyev ailəsinə məxsus 84 ofşar şirkətin bəzilərinin rəhbəri isə məhz bu şəxs göstərilir. O, Bakıda AZ90AA041 nömrəli müxtəlif lüks xidməti maşınlarda gəzir. Sənədlər ortaya çıxarıb ki, Londonda 429 milyon funt sterling dəyərində olan binaların çoxu bu şəxslər vasitəsilə məhz nəqd pulla alınıb. Satın almanın bank köçürmələri vasitəsilə deyil, məhz nəqd pulla alınması isə ayrı bir sual yaradır. Ən maraqlı hal budur ki, balaca Heydər hələ 11 yaşında olanda Mayfair'dəki Mad Dogs küçəsində 4 binanın sahibi olub. Əliyev ailəsinin üzvünün sahib olduğu ən bahalı mülk Əşrəf Kamilov tərəfindən 35,5 milyon funt sterlingə satın alınan və bir neçə həftədən sonra 22 yaşındakı Arzu Əliyevanın hesabına köçürülən mülkdür. Şirkətlər qrupunun ən böyük aktivləri Londonun mərkəzində 208 milyon funt sterling dəyərindəki bir neçə bloku olan ticarət kompleksi Holborn Links olub. Bura, Britaniya müzeyindən sadəcə bir neçə addım uzaqlıqda yerləşən tarixi Bloomsbury barı da daxildir. 2016-cı ildə satılmamışdan öncə kompleks Əşrəf Kamilovun şirkət tərəfindən idarə olunub. Araşdırmalarımız və Londondan çəkişlərimiz davam edir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.